Bakının Binəqədi rayonu ərazisində avtomobil betona çırpılıb. APA TV xəbəri verir ki, VAZ 2107 markalı maşını idarə edən Sədrəddin Bəyov Ülvi Məmməd oğlu sükan arxasında yuxuluyub. Bu zaman avtomobil idarə etmədən çıxaraq yol kənarındakı beton divara çırpılıb. Sürücü aldığı xəsarətlərdən yerindəcə dünyasını dəyişib. Baş vermiş qəza ilə əlaqədar Bakı-Sumqayıt şossesinin ekologiya postu istiqamətində tıxac yaranıb. Hədsiz zamanda ölən sürücünün məyidi müayinə olunması üçün Məhkəmə tibbi ekspertiza patoloji anatomiya birlikinin Binəqədi rayon şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.